Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli tamaşaçılar, əziz region televiziyasının izləyiciləri. Bildiyimiz kimi, dünya, eyni zamanda da Azərbaycan koronavirus pandemiyasından əziyyət çəkir. Koronavirus bir yolxucu xəstəlikdir, sadəcə siz evdə qalın, biz yardım edəcəyik. Biz Ümidlə Yaşayış İctimai Birliyi, eyni vaxtda region televiziyası, biz bu xeyriyyə işinə start verdik. Biləsvar rayonunun Xırmandalı kəndindəyik, burada da 30 ailə, ümumilikdə 130 ailə yardım olunacaq, yardım edəcəyik inşallah bu günləri. Bunların hamısını çəkib sizə göstərəcəyik, sadəcə siz evdə qalın, öz həyatınızı, uşaqlarınızı, ailənizi risk altına almayın. Çalışın ki, sağlam olun, biz birlikdə olanda sağlam oluruq.
Əziz tamaşaçılar, region televiziyası olaraq həmçinin Ümidlə Yaşa İctimai Birliyi olaraq gəldik bugünkü işimizin sonuna. Təbii ki, bugünkü işimizin sonunda, amma bu işimiz davamlı olacaq təbii ki. İctimai Birliyin nümayəndəsi yanımdadır. Dəvət edək onu da, onun da təəssüratlarını öyrənək. Təbii ki, Ümidlə Yaşa İctimai Birliyinin, səhv etmirəmsə, müavin vəzifəsində çalışırsınız. Buyurun, özünüzü təqdim edin. Ümidlə Yaşa Xeyriyyə İctimai Birliyinin sədr müavini Turab. Mən az təminatlı ailələrə hər zaman biz dəstək oluruq. Fəridə xanım bizim sədrimiz. Hər zaman belə deyək, sevinərək, ürəkdən yardımlarını davam elətdirir. İnşallah bu son deyil, həqiqətən. Davamiyyət olacaq inşallah, Allahın izniyle. Təbii ki, davamlı olmalıdır. Çünki biz elə bir vəziyyətdə yaşayırıq ki, təbii ki, Azərbaycanımız başqa dövlətlərə baxanda demək olar ki, koronavirus bizə, yəni demək olar ki, heç təsiri yoxdur. Ancaq biz güclü olmalıyıq, birlikdə olmalıyıq, evdə qalmalıyıq. Hər kəsə də tövsiyəm odur ki, evdə qalsın, özünüz də bilmədən ailənizin, uşağınızın qatilinə çevrilməyin. Həqiqətən də bu pis nəticələnə bilər. Evdə qalın, sağlam olun. Biz öz canımızı belə oda atmışıq ki, siz sağlam olasınız. Siz evdə qalın. Biz sizə bacardığımız qədər Ümidlə Yaşa İctimai Birlik olaraq, region televiziyası olaraq, RTV Azərbaycan televiziyası olaraq hər bir təminatınızı ödəməyə hazırıq. Biz Azərbaycan vətəndaşı olaraq, bir Azərbaycan oğlu olaraq bu bizim vəzifə borcumuzdur. Bunu nəyəsə xatirə etmirik. Başqaları kimi reklam xatirinə etmirik. Sadəcə özümüzə bir borc bilirik. Təbii ki, elədir. Bəli. Bir daha sizə də təşəkkürümüzü bildiririk, minnətdarlığımızı bildiririk ki, bizlə əməkdaşlıq etdiniz. Çox sağ olun, təşəkkürümüzü bildiririk bir daha. Növbəti görüşlərə qədər hələlik.